Hələ dünyanın heç bir yerində terrorçu öz sifətini göstərmir. Əgər kamikadze değilsə, heç bir terror təşkilatçısı da terrorçusunun ələ keçməsini istəməz. Moskva terroru Rus güc strukturlarının gülünc qurması və göstərməsi idi. Məsxərə öz xalqına öz gücşüzlüyünü göstərmək. Ən zəyif nöqtəni Tacikdə tapdılar. Hamının gözü qarşısında döyə döyə, toka verə verə, qulaq kəsərək, söyə söyə boyunlarına qoydular. Rus vətəndaşının qiymətini isə qəpiyə endirdilər. Quruş elədilər. Rus ruhunu istifadə olunmən Ukrayna aparmaq cəhdi ilə bir cürlə ilə bir neçə hədəfi vurmağa cəhd etdilər. Tacik Əli ilə Rusa ar olsun məhkəmədə isə istintaqsız lal dinməz göstərilə həbs etdilər yazıq tacikləri rusun gücü əli qandallıya çatdı ağ yalan isə taciklərin mindiyi ağ maşını da davam etdirdilər ki bu da lap ağ oldu rusun verdiyi rəsmi məlumatlar isə ağ yalanın üz qaralamasıdır uzun ayaqlı yalan loj vdilin naxnaq bu rusun əzəli adəti və xislətidir bu da lap ağ oldu bura da rus ağ elədi